Qaxda 11-ci sinif şagirdi dəm qazından boğularaq ölüb. Qaxbaş kənd sakini 17 yaşlı Rövşən Qurbanov yaşadığı evin vanna otağında dəm qazından zəhərlənib. Rövşən Qurbanov yaxınları tərəfindən Qax rayon mərkəzi xəstəxanasına aparılarkən yolda keçinib. Meyit müayinə olunması üçün məhkəmə tibbi ekspertizasına verilib. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, 17 yaşlı Rövşən Qax şəhər 2 saylı məktəb liseyin 11-ci sinfinin şagirdi olub. Belə bir gözəl uşağım, belə bir tərbiyəli uşağım. Belə bir adi bir qəza nəticəsində dünyasının dəyişməsi əlbəttə bizim üçün də böyük bir kədərdir. Çox məyus olduq. Dünən bütün günü bir yerdə məktəbdə, həm də Rövşən məktəbdə o qədər belə ağıllı uşaq idi. Onun o gözəl siması, onun ala gözləri heç kimin yadından çıxmır. Həm də o məndən o qədər yaxın münasibətimiz necə olub ki, biz onunla yarışlara, hərbi yarışlara gedirdik, o hərbi mahnıları o qədər həvəslə oxuyurdu ki, valla Allah rəhmət eləsin.